Bu dünyanın ən gözəl çiçəyini yetişdirmək istəyirsənsə, əziyyətin çox olacaq. Əllərinə tikanlar batacaq, günəş səni tərlədəcək, yağış səni isladacaq. Qarşılıqsız, qatqısız sevib, bol-bol səbir xərcləyəcəksin. Bu bağçada çiçək yetişməz deyən olacaq. Bu çiçək gözəl qoxmaz deyən olacaq. Çiçək o cür yox, bu cür yetişdirərlər deyən olacaq. Sən özündən sadəcə bir şey soruşacaqsın. Mən buranı gül bağçasına çevirmək istəyirəmmi? Bu bağçada dünyanın ən gözəl çiçəklərini yetişdirmək istəyirəmmi? Gərək heç vaxt yetişdirəcəyin çiçəyə ümidini itirməyəsən. Sənin çiçəyin şagirdləridir. Titrək qədəmli, ürkək baxışlı məzun körpələr. Onları sevginlə, qayğınla böyüdəcək, dürüstlük və ədalətlə suvaracaq, yeni pöhrələyən qanadlarına mənəviyyət toxumlarını cavab edəcəksin. Bax o zaman dünyanın ən dəyərli, ən gözəl qoxulu çiçəkləri sənin bağçanda yetişəcək. Bu sevgi xüsusiyyət bizə çoxlu dərs öyrətməsidir. Bizimlə çox mehriban olması. Bizi güldürməyi və dərs keçməyi. Ən çox dərs keçməyi sevirəm. Qayğıkeş olmağı, səmimi olması, ciddi və mehriban olmağı. Hər zaman bizi əyləndirmək üçün əlindən gələn hər şeyi etməsi və bizə çox mehriban davranması. Ehtiyacımız olanda müəlliməm bizə kömək etməsi. O qədər çoxdur ki, saymaq imkansızdır. Məsələn, çox aydın dərs keçir. Müəllimin bizə əmək verməsi və bizim üçün çalışması. Bütün dərsləri yaxşı başa salması, bir də uşaqların bütün suallarına cavab verməsi. Ev tapşırıqlarını etməyəndə sakit bir şəkildə xəbərdarlıq etməsi. Məni tərifləməsi, mənə gülümsəməsi. Müəllimin qayğıkeş olması. Tərəfkar olması. Bizə pozitiv enerji verməsi. Dostla yanaşması. Anlayışlı olması. Bizə qarşı diqqətli olması. Teacher raw my head, right my hand, five. She's teaching us clearly and good. Our teacher is reading so good stories. She's so responsible. She helped me every time. I love teachers because they're learning us how to do maths, how to do plus. Even when I'm doing plus, I'm happy. That's why I am doing at the maths good. And it is so good for us. She's very kind to us and she teaches very well lessons. Teaching everything. She teaches us very good. And who don't know the lessons, who don't understand, she's explaining again and again. She learned us so many things. Now I can always do them by myself, like tying my shoelace. If she starts again, she's teaching. She never stops.